vaxtında müdaxilə eləmək lazımdır. Uşağı götürməsək, ananı itirə bilərik. Həkim, siz nə danışsınız? Qəmər xanımda ciddi bir problem var. Dölyanı sular azaldıqca uşaqda anadan gəlmə küsurlar, xroniki oksigen çatışmamazlığı və ən əsasda inkişafdan qalma problemi ola bilər. İndi bizim uşağımız... Sizin uşağınız ayına görə yaxşı inkişaf eləmir. Bu da vaxtilə Qəmər xanımın zərərli maddələrdən istifadə eləməsinə görədir. Bu, uşağa da təsir eləyib. Bu, həm ana üçün, həm də uşaq üçün çox təhlükəli ola bilər. Bunun üçün ən yaxşısı uşağı tələf eləməkdir. Yox, anam. Mən ola bilərə görə uşağımı öldürməyəcəm. Başqa heç bir variant yoxdur, hə? Malizə filan. Bilirsiniz, dölyanı sular kəskin azaldıqca göbək bağı döl sıxıla bilər. Bu da uşağın ölməsinə səbəb ola bilər. Vaxtında müdaxilə eləməsək, ananı da itirə bilərik. Çünki zəhərlənmə qanına keçə bilər. Mən sizi yaxşı başa düşürəm. Belə vaxtlarda qərar vermək çox çətindir. Biz də belə şey arzulamarıq. Amma bir şey başa düşün ki, siz yenidən valideyn ola bilərsiniz. Heç bir şey. Necə deyirsiniz, elə olsun. Yox, Zaharım. Əsas qamera heç olmasın. Zahar, yox. Mən razı deyil, mən qoymayacağım uşağımı öldürməyə. Qamər, eşitmədən deyil. Zahar dedim ki, yox, mən qoymayacağım uşağımı öldürməyə. Yox. Qamər, eşitmədən dedi ki, valideyn ola bilərik, deyin. Zahar deyirəm ki, yox, mən qoymayacağım uşağımı öldürməyə. Yox, mən razı deyil. Yaxşı, məndən sizə xəbərdarlıq eləməkdir. Bizim illərimiz hələ qabaqdadır. Biz yenə valideyn ola bilərik. Zahar, nə olur, qurban olum, gəl tələsməyin. Gidək biraz evdə də fikirləşək. Yox, evə getməyə elə. Burada qərar verək, burada eləyək. Heç yerə getməyə. Qəmər, sən niyə başa düşmürsən? Mən səni itirə bilmərəm. Zahar, sən niyə başa düşmürsən? O mənim canımdır, o mənim içimdə nəfəs alır. O olmasa mən ölərəm, mən onu deyim, mən onu öldürə bilmərəm, başa düşürsən. Qəmər, o ölməsə sən öləcəksən. Zahar, o olmasa da mən öləcəm. Qəmər, bu bizim ikimizin uşağı da ölür, hə? Biz bir yerdə qərar verməliyik. Mən o uşağı istəmirəm, sən də istəməyəcəksən. Mən istəyəcəm Zahar. Axırda ölsəm də mən bu uşağı istəyəcəm.
anan yaraşıqlı oğlum. Boynu qurban olsun anan sənə. Sən nə bilirsən? Güzgüyə baxmırsan beyim. Hə? Hər güzgüyə baxanda gözümün qabağına siz gəlirdiniz. Hər bəzənəndə sizi qoyub getdiyimə görə özümü nifrət eləyirdim. Amma mən sizi qoyub getmək istəməmişdim. Atam. Yaxşı, yaxşı, yaxşı. Qoy, barədə danışmayaq. Yaxşı. Sənə nə olub? Sən niyə ağlıyorsan? Yəqin hamiləlikdəndir. Məncə çox yeməkdəndir. Bütün nə qədər yiyir. Bütün günü yiyir. Sən bizə fikir verməyə yeməyi. Günəş, bir ömür boyu əllərimdən tutub mənimlə bir yerdə olmağa razısan. Amma bir dənə də şərtim var. Məndən heç vaxt heç nəyi gizlətməyəcəksən. Sən bütün şərtlərinlə yaşamağa razıyam. Daha doğrusu sənlə yox, sizlə. Sənlə və qızımla. Başa düşmədim, mənə qızım. Sən istəyirəm ki, biz evlənəndən sonra hicran da bizdən qalsın. Ona öz qızım kimi baxacam mən. Hicranı evlatlığa götürək. Günəş. Adalet erden tez çatar, erden geç gelir. Erden yolunu açarsan, erden sef yollarla aparıp yolunu uzatarsan. Ne kadar istiyorsan ondan kabağa kaç. Yolun ahırında o seni mütlak karşılayacağım. Atamı apardılar. Sen ne danışırsan? Tuttular da aynı. Benden görüşme istedim. Ben de razılaştım. Narın, ən düzgün qərar sən vermişsən. Onsuz da daim axır əvvəl tutulmalıydı da. Başımıza gələndən hamısının yaşamağımızın səbəbi də daim idi. Mən də sana çox pisliklər elədim. Mən onun hamısını unutmuşam. Sən də unutsan yaxşı olar. Yaddan çıxarda bilmirəm. Hər dəfə burada oturanda söylədiyim pisliklər yadıma düşür. Məni sevən adam ürəyini sındırdı. Yeah.
de burada çekir ha. Ben kesmişim, vallahi seni yadımda saklamamışım. Sen de yadından çıkarsan yaxşı olar. Ama senden çok xahiş edirəm. Daimi bağışlamağımı gözləmə məndən. Adamı mən də bağışlaya bilmirəm. Ama yeniyim adamdı. İstemedim o çölde kimse öldürsün. Adam için en yakışı ceza hepsi kanadı. Ben onu polise demeyle düzeledim. Düzeledim. Sultan tutuplar. Bəs necə oldu, məni buraxdılar? Elnur şikayətini geri götürdü. Bir də vəkil dedi ki, sübut yetərsizliyi var. Ana, sən niyə sevinmirsən? Sevinirəm. Sən yanımdasan, atan yanımdadır. Niyə sevinməyim ki? Uşaq düz deyir. Gözümə bir tər dəyirsin. Sevinmirsən? Yox. Bir iki görmək istədiyim işlər var. Onları da görəndən sonra daha yaxşı olacaq. Gedək. Ay gəlin, səbrin olsun, hər şey yaxşıdır. Sizi bura yığmaq üçün kiçik bir yalan danışdıq. Yaxşı, əyləşin. Dediklərimə, elədiklərimə görə hamınızdan üzr istəyirəm. Mən elə bilirdim ki, hamınızdan ağıllı, düşüncəliyəm. Amma bu yaşımda başa düşdüm ki, elə deyilmiş. Mən də səhv eləyə bilərəmmiş. Öz sözlərimi fikirlərimi sizə yetməklə elə bilirdim ki, sizi qoruyuram. Haqsızlıq eləmiş olurdum və bunu da bilmirdim. Mən sizin öz fikriniz, öz dünyanız olduğunu yaddan çıxarmışdım. Az qala öz kinimin qurbanı olacaqdım.
ki vaxtında ayıldım. Baba. Yaxşı ki sizi itirmədim. Ramilə. Kızım. Kızım. Ən çox dərd verdiyim sən oldun. Uşaqları tək səndən uzaqda böyütdüm. Bu 7 il yarımda tək qaldığım müddətdə başa düşdüm ki, düşdüm ki, elədiklərimin cəzasını çəkirəm. Mən tək qalmaqdan qorxdum. Bundan sonra 10 il yaşayacağım ya yaşamayacağım. Mən tək qalmaqdan qorxuram. Mən tək qorxdum. Mənə tək qoymayın. Hə, deməli baba, əgər bizim bu 7 ay sənin üçün 7 il kimi görünübsə, deməli bundan sonra bu evdə sən tək qalmayacaqsan. Hamımız gələcək yanıma. Ata. Bəs bacım. Bacım indi yanımızda deyil. Amma hər gün məndən səni soruşur. Bakıya gələndə səndən görüşmək istəyir. İstəyir ki, onu bağışlayasan. Ona de ki, məni bağışlasın. Onunla çox pislikler eləmişim. Aa, görün kim geldi. Akşamınız xeyir. Akşamınız xeyir. Elşan, uşağı niyə getirmişsin yine? Zülfiye, biz Güneş'le barışmışıq. İstəyirik ki, İcran bundan sonra bizlə yaşasın. Həm evlənəndən sonra onu övladlığa götürmək istəyirik. Bəs niyə hamı buradadır? Bəs babanı qucaqlamayacaqsan? Həni, balam. Hamı hamını bağışlayır da indi. Mənə elə gəlir ki, Günəş, biz də bağışsa yaxşı olar, hə? Gəl, bunu görün. Sən mənə başqa bacı olacaqsan, ha? Olar. Bura gəl. Bura gəl, deyirəm sənə. Əvvəl mənim 1 dənə taxta başım var idi. İndi oldu 2 dənə taxta baş. Yaxşı, oturun, oturun. Ver o mənə görün, ver o mənə görün. Baxma, baxma. Oy, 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 icra şifət, icra şifət. Ay, icra şifət, dədəkəm. Qoluk, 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 qoluk. Dünü, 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 dünü. Allah sağ olun. Dünü, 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 dünü. Niyə başa düşmürsən, Axzar? Mən uşağımızdan ayrılmaq istəmirəm. Uşağımız deyirəmə sənə. Sənlə mənim, bizim uşağımız. Qəmər, bunu eləməsək uşaq şikəst ola bilər. Sən ömür boyu bu yükü daşıya bilərsən. Yük demə ona.
O mənim bir parçamdır. Yadında da uşaqla bağlı nə qədər xəyallar qururdum. Bax, indi Allah bizə o uşağı verib, amma sən uşaq şikəst olar deyə. İndi onu istəmirsən. Sənə görə eləyirəm, Qəmər. Niyə başa düşmürsən? Sənə görə eləyirəm. Biz indi qovuşmuşken. Zahur. Bu uşaq bizim sevgimizin bəhrəsidir. Bəlkə də bu bir sınaqdır. Bilirsən nə qədər uşaqsız qalan ailələr var. O məndən əl çəkməyəcək, mən onun əl çəkməyəcək. Nə qızım? Bilirəm, sən mənə işdirsən. Şəhəri gəzdirim sənə. Bağ atası. Qızmı istəyir ki, sən onu şəhəri gəzdirəsən. Bəlkə də mən axırıncı dəfə sizinlə bir yerdə gəzə bildim. Qəmər, belə danışma. Belə danışma, yaxşı? Gidək gəzəyə, qızım. Zara par gəzdir də bizi. Üçümüz bir yerdə gəzək. Bəlkə axırıncı dəfə bir yerdə gəzirik. Sən aç o, gələ. Əblər də yiyir, yiyir. Körlük vermək özü və rahat-rahat yiyir hamısından. Üç-üç yiyir, yaxşı? Qızım, Seymur düz deyir. Artıq yeməyinə fikir verməlisən. Rəmləqat, sizdən yaxşı mənim kimi başa düşməlidir. Özünüz demişsiniz ki, Seymur'a hamilə qalanda o qədər yiymişsiniz ki. Of! O bilə, bu da Seymur kimi birisidir. Hayal etdim. Bu ilə bu əli. Sən sənə! Qorxdun? Neyisə, boş qərəldir. Qorxmalıydım mən. Hədə, nə oldu? Uşaq gəlir. İnternetdə oxuyuram da, hər gündə maraqlanan. Yazılır ki, əgər həyəcanlansa, uşaq tez gələr də. Mən də bu adını kişi qoyub yanımda gəlirəm. Ay, balam, sən atan dəlidir, başdan xərəbdir. Qızım, hə? Hamının yanında Seymurla belə danışma, ayıbdır. Of, of, of.
Başdan xarab deyil, görmürsüz hərəkətini? Bəh, gəldilər, deyə baldız gəlir. Buyur, tez gəl. Bax, orada qaynallıq eləyir, ha. Obusuna bax, təzə iş tap özünə. Gəl. Xeyirli uğurlu olsun işin, gəl. Baldız buyur. Buyur, keç. Keç, Allah'ın yanında otur, keç. Keç, buyur. Təzə işə canmışam. Hələ birinci şəkil sizdən başlayın. Hə. Bir daha baxın ora. Hala yemeği ilə çəkdir, ne şəkil? Şirin nəyir, ha? Gəlin. Yoxsa baldızı nə deyirsən? Yox, mən ona baldız olmayacağım. Bacı olacağım. İstəyirəm, mənə hicran yerinə qoyasınız. Onu kim istəməsəz də? İstəyəcəklər, niyə istəməsinlər? Həm sən istəməmək olar. Vay al. Sözcüyün arasında qalmışam da. Çək. Gülürsən. Hey. Mən fərmanımla sən orada nə danışırsan? Nə uşağın beynini doldurursan indidən, hə? Adını fərman qoyacaqsınız. Sən haçandan fərman adına imza qoymuşsan, mənsiz, hə? Sənə gəldi bir şey, özləşmədim. Sən fərmandan yaxşı kişi adı tanıyırsan, hə? Ondan yaxşı kişi adı var, nəticəsi olacaq. Nəticəsinə maşın verəcək, açarları verəcək ki, get mənim nəticəmi gəzdir. Özü ən yaxşı maşını. Adam ay görməmiş köpək oğlu. Can, buyur, can. Mənim adımı o uşağa qoymayacaqsın. Bax, sen, nə oldu? O, Zülfiyyənin güclə barışmış. Düz deyil. İstəyirsən uşağı da kaftar desin. Sağ ol baba, sağ ol. Öyle deyirəm, hamı buradayken bir mehribanlaşın şəkilini çəkirin. Mənə babamla çək, hey babamla. Maşın gəlir. Sultan Rızayev, Bakı Ağır Cinayətlər Məhkəməsinin 30 iyun 2017-ci il tarixli hökmü ilə 25 il azadlıqdan məhrum edilsin. Sultan. Bu da axırım. Qəmər. İndidən tez deyil. Hələ bir qoy uşaq gəlsin. Yox, Raman xala, tez deyil. Onsuz da zaman bir göz qırpımında keçir. Bax da, bax, gözünə su ver. Camat yeməkdən başqa da nəsə fikirləşə bilir, Bacımla işin olmasın. Nə oldu? Fərmanımın anası küsdü mənlə. Küsmə, yiyi, partlayana qədər yiyi. Gördün ki, doyursan gözünə zadı var, süt. Gömer. Bu paltarlar büyük değil.
Hələ almağa o qədər sizin vaxtınız olacaq. Qəmər, niyə özü məcbur edirsən? Denən də, denən sonra almağa vaxtım olmayacaq. Denən ki, uşağa görə ölümə gedirəm. Bu nədir, nədir, o? Zarsız. Haçana kimi susun, Qəmər, hə? Haçana kimi. Bilin, vəziyyət yaxşı deyil. Uşağı aldırmasaq, Qəmər öləcək. Zan, nə danışırsan? Qəmər öləcək deyə indidən hər şey alır. Uşağa görə mən atıb gedir. Qəmər, dəli olmuşsan? Dünyanın axırıdır, yenə olacaqdır uşağın. Həm də öz xoşb eləmişsən ki, bunu eləməyə məcburuq. Zavallı, həkim 100% heç nə demədi. Bəs birdən uşağımın salamatdır, sən onda səncə qızımızı risk atmırsan. Bəlkə bu mənim axırıncı şansımdır. Bəlkə mən bir daha nə ola bilməyəcəm. Bu qədər adamı bura niyə yığmısın? Oğlumun gözlərinə rahat baxmaq istəyirəm. Rinat oğlum, sən keç öz otağına. Lazım deyil. İstəyirəm hər şey oğlumun gözünün qabağında olsun. Cavan idim. İstəklərim çox idi. İstəyə-istəyə bir də gördüm, mən nəyimə itirirəm. Hər dəfə anana baxanda, mən də onun kimi geyinmək istəyirdim. Onun kimi zövqlü görünmək istəyirdim. İstəyirdim onun kimi mənim də maşınım olsun. Amma istəyə-istəyə bir də gördüm. Artıq onun yoldaşını da istəyirəm. Çünki istəklərimə çatmaq üçün bütün yollar etibardan keçirdi. İndi çox peşmanım. Həqiqətən peşmanım. Səndən halallıq istəyirəm. Ömrümün sonuna qədər sənə yalvarmağa hazıram. Mənə halallıq ver ki, oğlunun gözünün içinə rahat baxa biləm. Onun gözünə baxanda keçmişimi görmək istəmirəm. Zəminə. Mən sənə heç nə deməyəcəm. Həyat özü sənə çox şey deyib. Səni ana eləyən uşaq səni həm də insan elədi. Renata görə. Renata görə səni halal eləyirəm. İnsan yıxılandı, özü hiss edir ki, yıxılıb. Yıxılmağın nə demək olduğunu bilir. Mənim yıxılmağımı sənin bacın gördü. Mən də ondan əvəz çıxmaq istədim. Mən də onu yıxmaq istədim. Amma heç vaxt ağlıma gəlməzdi ki, onu itələyəndə
Üzümde onunla beraber yere değeceğim. Bağışla. Ben onun evladına nasıl koydum. Ama benim seflerim de... Benim seflerim de Renata anasız koydu. Bilirim çetindi. Ama bağışla. Halallık isterim. Hakkımı halal yememi istiyorsan. Kaş sen tek olardın. Hiç kimin olmazdı. Ben hiç vaxt sənə haqqımı ala eləməzdim. Rinat. Ağlama. Mən sənə görə ananı halallıq verirəm. Erzemi geri götürdüm. Başka ne istersen? Halallık isterim. Mənim adım Qəmərdir. Yəqin ki, atan sənə mənim haqqımda çox danışıb. Elə adımı da öyrədib. Bəlkə də elə dediyin birinci söz Qəmər olub. Qızım, elə istəyərdim ki, indi yanında olum. Sənin cübbulu əllərindən tutum. Sən saçlarına, gözünə bax. Yəqin ki, anan kimi gözəlsən, hə? Hə, qızım? Amma xasiyyətdə anava oxşama. Bax, gör sənə nə almışam. Qəşəkdir, hə, qızım? Qızım, bax, bu donu düz 5 ildən sonra ad günündə geyinərsən. Elə bu videoya da 5 ildən sonra baxarsan. Niyə 5 il? Çünki atanla mən biz bir-birimizi düz 5 il sonra sevdik. Hər gecə, hər gündüz mən Zaur, o isə Qəmər dedi. Elə o 5 illik sevgidir ki, indi sən varsan. Sən bizim ən böyük sevgimizsən, qızım. Bax, gör sənə nələr almışam. Görürsən, qızım. Yəqin ki, ad günündə gözlərin ananın hədiyəsini axtaracaq. Ona görə də mən hər şeyi qabaqçadan almışam. Bax, qızım, xonçan da hazırdır.
Mən istəmirəm kimsə sənə cəhizsiz desin. Bilirəm, indi bəlkə də deyəcəksən ki, ən böyük cəhizsiz deyilə anasızlıqdır, amma sənin yanında atan var. Atan həmişə sənin yanında olacaq. Bax, ananın bir xasiyyətində bildim. Göz yaşı ovcunun içindədir. Qızım, atan sənə əmanətdir. Hər səhər o şirin çay içməsən, doymur. Yeməyi mütləq ətlə olmalıdır. Yoxsa onda səbəb olur. Bir də gecələr yaman xoruldur. Nə baydı onu oyada sana? Hər sən onu oyatsan, o da səhərə kimi yatmayacaq, durub şəkil çəkəcək. Zahar, gör səni qızımıza necə tərifləyirəm. Gəl sən də yoldaşını təriflə. Gəl Zahar, gəl. Bak kızım, sən atandın. Fəzili sən də mən təriflə. Dünyanın güzel sevgilisi de. Dünyanın vefalı hayat yoldaşı da. Eşittin kızım. Bak Zahar. Bugün bizim en hoşbaht günümüzdür. Bugün bizim kızımızın düz 5 yaşı tamam olur. Gəl qızımızı təbrik eləyək, hə Zahur? Başlayıq. At günün mübarək, at günün mübarək, at günün. Sağ ol. Qızımızı indirilə biləcək sanını istəmirsən. Eləmin belə. Zahur. Qəbir bəsdir. Nə gedək mi? Zahur. Bir də bu söhbəti aç. Əgər sən qızımızı yox, məni seçsən, sən ömür boyu danışdırmalısın. Təbrik edirik kızım. Ad günün mübarək. Sevinç ya gözyaşlardır. Sevinç. Sən bu dəqiqə kimi işləyib bilirsən, hə? Sən elə bilirsən, mən səndən qorxuram deyə sənə çay verirəm. Mən öz günahlarımın 1%-ni yumaq üçün eləyirəm bunu. Başa düşdün, düdük. Bir şey dəyilmə, boş şeydir. Dur. Bir çox şey yararam ki, kəş ki, əlim sənin kimi əclafı qanına bulanıydı. Kəş ki, yaxşı adamlar yox. Sənin kimi əclaf qədir bilməzi öldürərdim.
Ne olur? Mesaj köyde. Evet reis. Futbol oynuyor. Meydança da bura. Sultan Rıza'yı görüşene gelen var. Hazırlaş. Sülfiye, çay getirim sana. Çok sağ olsun değil mi? Başka ne istiyorsan de getir. Başka? Ya hiç sen çok sağ ol. Geber, sen acmamışsın. Yok Raman hala, çok sağ ol. Deyirəm, keftəsizsi. Uşaqlarımızın şadına qaynanalarımızı işlədirsiniz. Yaxşı da yalanın gülmə, bilirəm yaxşı sarıqatı olmaq. Şu, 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 şu. 41 həftə 10 saat 21 dəqiqə. Həkim dediyi vaxtdan bir dəqiqə keçib. Uşaq gəlir. Başqa xarab olur. Başım niye harap olur? Bir dakika geçip hekim dediği vakti bir dakika geçip uşak gelir. Ama... Ay Seymur, Sülfiye dememiş hara tələsir seni. Ayşe, görmemiş olmadı. Görmemiş deyende ki, görmemiş herhalde. Birinci dəfə de ata... Ne tüzün olur senin? Ne oldu? Ay! Ne oldu? Ay! Kamer! Nesin uşaq gəlir? Nə uşaq? Ne? Necə gəlir? Ay! Kamer! Ay! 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 Nə oldu sənə? Nəfəs aldın sənə dərinə? Bu dərinə qabaq Ay! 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 Hekim, alo! Hekim, doğru! Alamayın yok, hemen yok! Zülfiye'nin abası! Gelin, gelin, tez olun, gelin! Siz ara gelirsiniz, biz gelmeliyiz. Çekil var da değil. Gel, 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 Ne oldu? Gelin, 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 gelin. Nefes al, Ömer, nefes al, nefes al, nefes al. Gel, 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 nefes al, nefes al. Ay, ne oturmuşsun? Hele bir hafta mutlak gözlüsün, durun. Ay! Yavaş, yavaş, yavaş! Yavaş, ağır olmuşsan sen, gel! Ay! Sen! Yavaş, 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 tanışma, tanışma! Elime ver sabah! Buraya, buraya, buraya! Gel, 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 gel! Yaxşı olacaq. Yaxşı olacaq. Ne yaxşı ki,
Eşek kimi kardeşim var. Hem şey sizi ben incitmişim. Bağışlayın beni ne olur. Hakkınızı halal edin. Ne geç geç danışırsan. Hakkınızı halal edin ne demekti. Deli sen sen. Ölsem ağlamayayım da. Düz değil. Ben çoktan ölmeliydim. Hicran bestik işledin. Ağzımı hayrı aç. Her şey yakışı olacak da Aykız. Atamla anamın yüzüne bak baktan korkuram. Hicran bir de mene bak kızım. Göz aç mene bak Hicran, mene bak. Hicran her şey yakışı olacak. Ay deli, sevinmek lazım değil. Bebe gelir, balacamız gelir. İşidirsen beni. Buna sevinmek lazımdır. Biz bu seni burada görürüz. İkiniz de bura sağ salamat benim yanıma qayıdırsınız. Ben bir defa ata itirdim. Sonra anamı da itirdim. Burada sizin yanınızda bacımı da itirdim. Daha itirmek istemiyorum. Eşek. Ağlama. Bugün buradaki ağlayan olacak. İkisi de bizim uşaqlarımız. Bacı. Bacı. Eşen düz deyir. Biz bundan sonra itirmeyi istemirik. Atam gelin yanına da hamımız bir yerde gideceğiz. Yoksa bu ağrıya dözebilmeli. Bacı senin kurban olsun. Zülfiye ne olur bunları fikirleşme. Şimdi biz ancak uşaqlarımızı fikirleşmeliyiz. Sizin hamınızdan halallık istiyorum. Kemal. Zülfiye. Hayatta bilmeyi olmasın ne olacak? Eğer ne vaxtsa kimisi hatırına değmişim sana. Bağışlayın beni. Kuraman hala. Ben bilirim ki siz benim kızıma benden de yakışı bakacaksınız. Ama hayır bilirim. Zara hamıdan yakışı bakın. Sus kızım. Sus. Ben senin ne erine, ne kızına bakabilirim. Kızımı anasız, oğlumu yarsız koyma. Yaxşı bəsdi de. Bu ne diyor, ağlamağa gelmişsiniz bura? Qəmər. Yaxşı da. Gör nə deyirəm. Bax, indi siz gedin. Dayı olmaq istəyirəm, mən. Nə oldu, nə oldu? Gedi. Aparın da. Gedi. Qaqaş. O uşaq olmaq kimi 10 dəfə ölüb diriləcəksiniz sən. Qəmər xan, bizə gəlin. Əməliyyata hazırlıq olmalıdır. Gəlin, gəlin. Xahiş edirəm. Bir dəqiqə icazə verin də mənə. Zaur, yüzüme niye bakmıyorsun? Sen beni diri diri öldürdün Gömer. İnşallah seni ateleyeceğim Zaur.
Ne olur üzüme bak. Zarım, ne olur üzüme bak. Kızımızdan küsme. Beni senden o ayırmadı. Hem de biz ayrılmırız ki. Ayrılık yürekten gelir. Bizim ayrılmaya hiç vakit yüreğimiz gelmedi. Danışma benim. Zavallı. Bilmirəm neçə ildən sonra evlənəcəksən. Amma evlənəcəksən. Səndən bir istəyim var. Heç vaxt heç bir qadının şəklini çəkmə. Həyatının qadını olsa da. Zahir, seni çok seviyorum. Eğer beni seviyorsan oradan göz açıq çıkacaksan. Yaxşı. Geçti, biz gitmedik. Bilirsən ki, mən səni çox istəyirəm. Məni sən böyütmüsən. Amma mən gedirəm atamla anamın yanına. Əgər mənə görədirsə... Hə, sənə görədir. Amma sənin buradan getməyini istəmirəm. Çünki burada hər gün səni görmək istəyən bir uşaq var. Çox fikirləşdim. Renata görə sənə halallıq verirəm. Amma bu evdə qala bilmərəm. Çünki hər dəfə səndən göz-gözə gələndə Hicran yadıma düşür. Çox sağ ol. Sən mənim oğlumu sevindirdin. Birinci dəfədir ki, səni bu qədər qərarlı görürəm. Ona görə də qal demirəm. Amma nənən həmşə sənə.
sənin yanında olacaq. Canım. Bilirəm mən. Yaxşı əmin. Özünə yaxşı bax. Görüşərik. Yaxşı. Nə vaxt kömək lazım olsa bilirsən də. Özüm yola salacağım sən. Yox deməyəcəksən. Yaxşı. Sağ ol. Sağ ol. Bundan sonra heç vaxt mənə görə utanmayacaqsın. Heç vaxt. Ağla da, ağla. Ağla səsi eşidəm. Ha, səs gəldi. Ki səsi gəldi oradan, hə? Səs. At oldunuz. Yoldaşınız da yaxşıdır. Doğru deyirsiniz. Laf yaxşıdır lan. Çox sağ olun, çox sağ olun. Hoşdolunuz məndə. Nə keçən oldu Mustafa boy? Yox, onu neynirəm? Pulum var, narahat olma. Maşın açarları. Nə deyir, uşağı gəzdirməliyəm, daha bayı da çıxaracağım da. Zahar bəy, siz də ata oldunuz. Amma təəssüf ki, Qəmər xanımın həyatını xilas eləyə bilmədik. Kızım, sen niye ağladın Mursa? Şimdi taze doğulmuş körpəkim ya. Eriyə bilmirəm. Bilirsən fərqim nədir? Onlar ataları yerimə öyrədir.
əms adam yeriməyi aldı. Gözlərim olsun, ayaqlarım olsun mənim. Geç, ata, geç de. Oğlum, sen düşman elədin. İndi kızım bana düşman. Oğluna əlindən aldım. İndi bacım mənə düşməndi. Nə olar Fərid? Sən ona düşmən olma. Yalvarıram sana. Sən mən bağışlamaya bilərsən. Amma narınıma ata ol. Yoldaş ol narınıma. Mənim nə qədər nəfəsim var, Narın həmişə mənim yanımda olacaq. Sən narahat olma. Hələ dilədiyim pis illərin cəzasını çəkirəm. Sən də cəzanı burada çəkəcəksən. Mənim böyük cəzamı aldın qız. 25 illik cəzam əlik. Sən ayaqlarım mən ömürlük cəzandı. Gidək. Gitməyin. Qurban olarım, biraz da qal. Allah, biraz da qal. Qurban ol. Gidək. İcazı ver. Kızımız geldi. Sen işleyir. Ne oldu? Gözlerimi ben çok gördün ha? Resmen söz vermiştin. Hı?
Kızım sen bir şey dinle. Sen bir şey dinle, başım sana kulağı astı. Zaur. Zaur. Ha. Zaur, ben gözlerimi açmak istiyorum. Gözlerim. Ana, baş dede. Oy, sana ne oldu? Atanın sözüne baktım. Ne yapsa ki seni hoşlanmamış. Aslı mı aslı bu? Ha, gör ata baba mən necə təkliflərə burada. Hazırdır. Şükür Allah. Gözünüzü asa bilərsiniz. Açın, açın, açın. Peki sende. Başınıza geldi. Wow. Gel gide hele. Gelin. Bu da benim size hediyem. Beşmen oradan öyle hediyorlar. İndi atasının kızına cevap ver. Bu benim, bu da anan. Beşmen harada ya. Sen haradasın yok he, biz haradayız. Bak. Bu ürey sensen. Biz de senin içindeki sevgi. Kızım küstün mü ne? Niye? Ona göre. Barışak. Get ortaya fire Barışak. Gitti. Bir, iki, üç. Thank you.
Çünkü sizi çok seviyorum. Kızımı cehizsiz koymayacağım. Thank you.